Düz bağırsağın ən çox rast gəlinən xəstəliyi, babasil. Ondan necə qurtulmaq olar? Bəs qarının yuxarı hissəsindəki ağrılar hansı xəstəlikdən xəbər verir? Buna da aydınlıq gətirəcəyik. Ümumi cərrah qalapraktoloq Türkan Gündüzlə birgə. Bu dəfəki mövzumuz düz bağırsaq qanaxmaları haqqında olacaq. Əgər sizdə də babasil, anal çat, perianal fistul və yaxud da yırtıq problemləri varsa, odur ki, diqqətiniz bizdə olsun. Əgər səhətinizlə bağlı hər hansı şikayətləriniz varsa, Yaşamaq Gözəldir-i izləyin.